Sən kimsən ki, mənim üzümə qayıdırsan? Sən mənim uşağım deyil, mən sənin uşağın deyil və sən mənim uşağımsan. İp açılıb ayaqla. Tək mən yoxum, məsələn, Azərbaycanda bir çox ailədə elədik ki, məsələn, qızı yük kimi görürlər. Bunun şeydir, adına söz gəlməmiş, bakirəlik pozulmamış, tez bunu ələ verək, ərin üstündə qalsın ucaq. Belə bir düşüncə var, olsun Azərbaycanda çox ailələrdə. Ona görə fikirəm, məsələn, biraz indi daha da normallaşıb da, əvvəllər daha tez 12-13 yaşından ucaq verirdilər ki, tez rahatlasınlar. Çox seksist bir deyimdir, yəni atalar sözü deyimi özü də çox seksistdir. Deyir ki, yəni qız yükü, qız yükü. Yəni, bundan ötə nəfəsi nə deyim də? Kompleks olmana həmişə kompleks olmuşam. Yəni, prost, yəni sırf evin içində olanda daha çox sıxışdır olmuşam sadəcə. Belə oturma qız uşağı belə oturmaz, belə gülmə qız uşağı belə gülməz tipli şeylər yəni. Adicə özümüzü yedə, düz otur, ona oturuşdu, atam var qabağında. Tipli şeylər yəni. Adicə özümüz olanda belə yəni. Çox vaxt heç olur ki, işdən gəldə mən keçirdim otağa çıxmaq səbirdim. Heç yəni, danışmayayım ki, davada, konfliktə çıxmasın yəni. Yəni, bacardım, bir də konfliktdən qaçmağa çalışırdım yəni. Gəlmişəm evə şeydə, at girib, it girib, gəl bir görüş falan edirdi yəni. Yəni, yanına gələndə dava çıxardır, yəni, hər yıxırda bir şeydən konflikt çıxartmağa çağırır. Gəlməyəndə gəlməməyəndən konflikt çıxardır. Sığınacaqlarda suyu istifadə edirlər ki, okey, qalmağa yerim var, arxaya naşırlar oradan. Yəni, mən yəni, sırf o maksadan istifadə edilmək istəmirdim. Hətta bu hostelə gələnə qədər mən bildiyin bir ay qalmağa ev axtarırdım. Yəni, çünki necə, ya normal otaq yoldaş tapırdım, sonra Ayazdan axtarma çalışanda, nə bilim, zaq istədilər falan, bütün ev sahiblərdim olar. Sonra gəldim bura. Rəssamlıqla uşaqda məşğul olmağı sevdim, sadəcə yəni, artıq böyüməyə doğru girəndə, yəni universitetlərdə falan başlayanda yəni hər şey bildiyin rəsmə aid hər şeyi məlumdə alırlar ki, yəni incə sənətdə heç nə yoxdur, oradan xeyir tapıb yazsan. Qırıldığım yer bəlkə də yəni sırf həmən arzularımın qarşısının alınması oldu elə. Bir yerdə qaldığım otaq yoldaşım da rəssamdır, yəni o məni həvəsləndi ki, yəni tezlərdən bunun üstünə düşkünlərini, yəni buraxmada bunu. Yəni ümumiyyətcə həmən dostum üçün belə ki, yəni dünyada yəni incə sənətdə o tərəfə heç nə yoxdur. Yəni, istər bu rəssamlıq olsun, istər musiqi olsun, yəni fərq yoxdur bunun. Yəni, əsas odur ki, yəni, biləsən ki, bacardığın nəsə var da, yəni. Məsələn, ona sifarişlər gələndə mən də özündən aparırdı ki, gəl əlin öyrətsin, rənglərə qayıt, rəngləngirən tezlərindən. Ayazla mama gələn, tanış olma gələndə Ayaz mənə demişdi ki, sən əvvəlcədən get, biz sonradan gələk. Mən yəni, onu eləməyə belə qorxdum, bunlar gələr, bunları buraxmazlar, məni tezənin evə bağlayarlar deyə. Yəni, bildiyin oradan çıxanlar nə tərs sevirdim, sevinə-sevinə ağlayırdım bildiyin taksidən qayıdanda. Yəni, hələ də var o. Yəni, çünki biz bir həftə falan əvvəldən mamaya xəbərdar qələmişdik, gələcəyik. Ola bilsin ki, məsələn, həmən saat, həmən günü papa işə getməsin, qalsın falan temaları belə, yəni, o qorxu da vaydı, yəni. Bilmirəm, qaqaşı günahlandıram mən onda yoxsa yox, amma mənə gəl ki, məsələn, qaqaş ondan sonra qaqaşınsa daha çox düşdülər ki, yəni, oğlan uşaq. Belə deyim, zorakılığın olması sənin günahın deyil, amma zorakılığın davam eləməsi sənin günahındır. Yəni, eyni şey təkrarlanırsa, bu cür sənin zəifliyindir ki, qarşı çıxmırsan buna. Bacım 6-7 yaşına qədər yəni, yatağı ısladırdı. Ona görə mama həmişə bıçağı isidib əyağına basırdı onun. Bacım simanda olan digər adamlar, qadınlar deyim. Böyütmək düşünəcəklər ki, yəni çıxış olacaq evlənməkdir, yəni siz kim papala evlənəcəklər, kim olsa yəni. Belə deyim də, boğazdakı xaltıdan keçəcəklər qoldakı qandala.
Yəni eyni şey təkrarlanacaq yerə də. Ona görə direnc göstərmək mütləqdir, bəncə.